Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigenta Septum kanalındasınız. Uzun bir aradan sonra Assassin's Creed Valhalla oyununa davam edirik. Bəli, istədiyiz, davamını çəkirik. Ekranda gördüyünüz iradədir, iradə xala, iradə xanım. Bilmirəm kimə nə. Və burada xatırlayırsınızsa, burada niyə belə şeylər olur? Bilmirəm bu nədir, bax buna bax, bu nədir? Bu nədir, bu niyə olur belə? Nəysə, yəqin krak oyunların zibilləridir, günahlardır. Danış görək bundan. Biz elə bildik səni itirmişik həmişəlik. Sən həmişə məni isti qarşılayırsan. Nəsə yaxşı görmüsən, nəsə olub? Bizi tutan adamlar ölüb də, əsas odur. Sən nə tərsən? Mən də yaxşıyam. Amma Conan səndən narazıdır, onu sakit eləməyə xeyli əziyyət çəkmişəm də. Yaxşı, bəs Sigurd? Sigurd qayıdıb. Qayıtmalıdır bugün. Deyilənə görə Stavanger tərəflərdədir. Nəsə, vəbşəm, temanı tutduz da. Nəsə, yaxşı getmədi, elə işlər. Deyir, onsuz da çox nadir hallarda yaxşı gedir, amma zato xeyli kvyot və öldürdük. Və ölü bədənlər arasında atamın baltasını tapdım. O, neçə il sonra. Sən onu qunlar aparmalısan. O, onu itiləyəcək. Ya, elə də eləyəcəm, amma birinci kralın yanına gedək. Yox, məsləhət görmürəm indi getməyi. Şimaldan adam gəlib ondan danışır. Yaxşı göz deyərəm. Bir işə gözləri var, bu iradənin. Nəsə özündə deyilsən. Nəsə olub, atamın baltasını 17 ildir görmürəm. O gündən bəri nəsə içimdə yeni bir his yaranıb. Aha, boğazındakı işarəni it, daha doğrusu canavar eləyib, yadınızdadır. Valka ilə danışım, hisslərimi başa düşməyə kömək eləyəcək. Nəsə, tələsmə, tələsmə, iradə. Görüşərik. Sən əvvəlki kimi deyilsən. Baltada həmçinin. Bəlkə qunlar orada da kömək eləyəcək. Öyrənib deyərəm. Nəsə, söz soxdu da bizə gəldi. Uğraş. Nəsə, bilmirəm bu taxtalardadır mı problem, yoxsa mənim oyun versiyamda. Amma yəni məlum məsələdir ki, bu krakdır. Krak oyundur. Krak, krak, krak. Nəsə, də ondan. Və yəqin ki, ona görədir. Bilmirəm, bunun sayəsini tapmağa çalışacağım. Buna fikir verin. Bu nədir? Niyə belə eləyir? Nəysə, bir video dözün, ondan sonra həll yolu tapmağa çalışacağım. Ümid edirəm ki, elədirsə mane olmayacaq bu. Deyəm, bizə 2 dənə xal veriblər. Stat node, statlar artırır. Main skill-lər, skill-lər isə skill artırır. Global güc, gücünüzü artıracaq. Vəbşəm, zırt pırt, yaxşı. Oy, nə qardım? Nə qardım? Basılı saxladım, avtomatik dıt-dıt-dıt elədi qalağa. Nə qardım ki, mən? Oh, təpik. Nə zordu ola? Deyəm, mən nə qardım ki? Gücüm 5-dir. Questləri göstər, görüm yaxında. Gunnara get, Gunnar bizdə dəmirçidir. Gunnarın anı, Gunnar hanı? Track elə görüm, Gunnar hanı? Salam, Eivor. Aha, ailə işləri, bu nədir? Valkan yanına get, bu da Gunnarla danış. Valkan yanına gedək görək, Valka haradadır Valkan? Valka dünyanın 5-ci nöqtəsindədir ki. Gəlin birinci Gunnarın yanına gedək. Gunnar burada 60 metr, bu da buradaymış. Gəl görüm Gunnar. Ooo, gör kim gəldi. Kim gəldi amıq? Yaxşılaşdırsan bacarığını. Eivor. Bütün Midgard'da bir sənin zarafatların məni qorxudur da vəbşəm. Sən mənə şehir sənətini öyrəndin, mən də səni kəsəcəm onda. Bəlkə yeni bir dərs deyim sənə. Hə, de gəlsin.
Adətən qəpik qoyuram. Mərc kimi. Amma bugün pulsuz mən başlayacağam. Ben hazıram. Aa, qafiyə tuturuq. Aa, bu nə də? И легко у соперника с плеч полетит голова. Нет. Рифма хороша, но многословие нарушает. Я, мам, башка düşmedim ya. Поговорим о смысле. Скажем, флютинг это живое сплетение слов. Не без Şeir sənətini öyrədir bizə, просто çətindir. Скажу, что пуста у тебя голова. Я отвечу в свою, загляни-ка сперва. Aha. Neyse, mən təsadüf qafiyə tutmalıyam, amma çox belə qəribə vəziyyət. Bilirsiz niyə? Qulaq asmaq lazımdır. Используй тот, что ближе по смыслу. Последний? Что ж, ступай, остроумием мир покори. Покажи всем огонь, что пылает внутри. Как хотел бы я знать, кем ты станешь теперь. А узнав, будешь горд, что меня научил. Мало я тебя учил, если это все. Attım, səhv tutdu. Qafiyə tutmadım. Nəysə, deyər hələ çox şey öyrənəsən. Zırt pırt. Может быть. Спасибо, Альвис. Всё? Харизма. Харизма qazan. Deyən, ayda bunun yanına getməməliydim. Sənin zatına nəhlətə, boş-boşuna gəldim burada, vaxt itirdim mən səndən. Xiyarın yanına getməməliydim, hala bunun yanına getməliydim. Bu, nə, gəl görüm, keçəl. Salam, keçəl. Ooo, Elvor, xoş gəlmsən. Gunnar. Bir sahə bir şey göstərmək istəyirəm, deyir. Ooo, torun. Atanın. Baltası. Mən onu nə vaxtdan görmürəm. Vəbşim deyir, aman tanrım, yəni aman torum. Bu silahı mən düzətmişdim qədimdə. Ən yaxşı düzətdiyim silahlardan biridir. Zordur, zor silahdır. Prosto körranıb da. Nəsə, daha itiləyə bilərəm. Və daha bərkidə bilərəm onun. Nəsə, deyir, indi dəmir parçam var. Amma gələn dəfə özündən gətir də, yəni. Mən onu havadan çıxaramıram. Qəşək. Qəşək. Qəşək, indi bunu yaxşılaşdıra bildik. Bizə bundan lazımdır. Görsün, bu metallardan. Yaxşılaşdırsam, run slotu olur. Yaranır. 54, 54, 54, 57, 12, 48. Yaxşılaşdır. Hə, basılı saxlamaq lazımdır. Aha, nə oldu? Artmadı ki bunun gücü. Üç dənə şey lazımdır, hə? Diyanəyə başa düşdüm də, belə eləməyinə belə şeylər var, amma... Hər şey elədiyi sonra yaxşılaşdırdıq baltanı. Nə tərsən? Mən burada işimi bitirdim. Göstər görüm nə satsın. Ha, yaxşılaşdıra bilərəm. Yaxşılaşdırmağa dəyərmi? Çünki heç nə vermir mənə bu. Bunu yaxşılaşdıra bilərəm. Kəllə baltanı. Bunu Raven Qartal klanının paltarı seti. Qalxan. Əlimdəki yumuşaq balta. Yumuşaq balta bilək. Balaca balta. Yumuşaq balta. Bu papaq falan. Gəlin bunu yaxşılaşdıraq. Ax. Aha, yaxşı heç nə. Nəsə lazımdır başqa? Can sağlığı.
Hələ ki bəsdir. Yenə gələrsən deyir. Nə baxırsan. Qəşək. İndi mənə inventarıma baxın, məndə runlar var. Mənə run verdi deyəsən nəsə. Mən buna necə run qoyum? Orta düyməni basırsan. Ha, runlarım yoxdur. Məntiq God of War-dakı məntiqdir. Buna var tez-tez ut. Ut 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 ut. Alab. Mən bunun yerində olsaydım ürəyim bulanardı. Sımkada nə var? Run. Silah runudur. Aa, bunu da silaha yerləşdirə bilərəm. Varinin baltası. Bu bir əldir. Bir əldir. Və atasının baltasıdır. Düzdür, başa düşürəm. Bu iki əldir, bu bir əldir. İki əl deməkdir ki, daha güclü. Daha güclüdür, amma daha yavaşdır. Buna isə bunu qoya bilirik. Nəsə tez-tez hərəkət edirəm. Mənim başım fırlanır hər dəfə buna. Aha. Gözüm. Aha. Aha. O, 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 o. Mənə heç xoş gəlmir o ehl eləməyi. Bu kimdir? Mənə lazımdır bu kimdir. Lazımdır mənə o kimdir. Mənim questlərim ardadır. Ailə işləri. Randivi ilə danış. Bir dənə görək o hardadır. Bu 500 metr yazıbdır. Burası 500 metr dediyin ayda dağın o bir tərəfidir. Bu tərəfindən gəlməliyəm. Neysə, onun yanına sonra gedərik. Onun yanına getmək temadır. Məndə inventarda başqa nələr var? Mənə lazım olmayan şeylərdən. Diş falan var. Kimin dişi dala çıxardıb gətmişəm. Diş falan var. Bu silah runudur. Deyəm, mən yerləşdirdim silah runu. Hə, yerləşdirmişəm. Yəqin elə odur. Yəqin elə odur. Ha. Gəlin onda biz siz necə eləyək? Deyən, deyən. Questlərə baxaq. Bunun arxasıca gedək. O birisi deyir hansısa xalaşqan yanına get nəsə ondan söhbət elə. Ondan sonra danışarıq. Nə de? Çiçək? Götür görüm. O yemək. Canım doldu. Deyəsən bu məntiqini tutdum mən. Ha, məntiqini tutdum bunun. O məntiqini tutdum. Bununla danışmalıyıq. Aha. Hə, yəqin ki, danışdı, qutardılar elə. Başqa işlərin varsa birinci onları həll elə. Qoy biraz imkan ver ona, vaxt ver. Bəlkə Valka ilə danışam birinci. Hə, düzdür. Kral etsərə getməyəcək. Aa, deyir ki, dur, rədd ol, get o xalaşqa ilə danış, sonra gələrsən. Xalaşqa dediyimiz mənə elə gəlir ki, xaladır. Bu nədir, ala? Nə zor də bu? Nə babat də bu? Sadəcə lazımdır mənə papaq? Mənə bu daha çox xoş gəlir. Bu nədir bəs? Berserker. Deyəm, bunları mən niyə verdi ki? Mən heç nə eləmədim axı. Bunları mənə niyə verdi bu? Hoppa. 45-54. Yo, budur mənki. Hər iki hələ budur. A, bu 2-50-dir. Aa. Deyən. Animus nədir? Deyir Animus. A, Eivor'un xarici görünüşünü dəyiş. Yox, Animus'a girmirik. Bu 2-50-dir, hə? 10 deyir. Nəysə, heç nə başa çanmadım. A, sağ və sol söhbəti. Hə, başa düşdüm. Bu belə o elə. Oxatanımız əmənkidir. Baltarımız. Oha! Qəşək! Bunu da tax. Nə qəşək də bu? Wow. Wow, sənə xarici görünüş deyirəm. Sənə. Mən nağardım ki, mənə bunu verdilər. Valla heç nə eləmədim. Baxan deyəcə çit qoşmuşam. A, yəqin krakın sütunda gələn şeylərdir. Nə də onun adı nə deyirlər. Biraz can.
O chain üstündə content də, əlavə content. Başqa nəyim var yerləşdirməli? Vso. Amma cəramızdır, çox zor görünür ha. Hə? Nəysə, gedə yox xalaşqanın yanına. Xalaşqa burdadır, han hardadır? Butana. Burası da belə bir sual var. O xalaşqanın yanına mən hardan çıxım? Dağın başına çıxım, yoxsa belə qıraqla? Və məni əsəb eləyir əslində bu drajeniya verməyi, amma hal-hazırda bilmirəm bunun çarəsi nədədir yəni. Bilmirəm, bəlkə mən yüklədiyim versiyada mı belə bir problem var, bug var. Ya oyun nastroykaların... Aa, bonus content gördünüz? Gördünüz, mənə göstərdi ki, bonus content sənin əlavə contentin var. Və bunlar mənə yerləşdirdi. Bu nədir burası da? Əşyalardır burası da, vəssalam. Başqa heç nə. Aa, bonus content. Ya məlum məsələ də oyun almamışam, çünki oyunlar bahadır. Və kanaldan heç bir gəlir əldə eləmirəm. Sponsor da yoxdur, oyun təşkil eləsin bizə. Ona görə də məcbur krak oynayırıq. Krakın da bu belə problemləri çıxa bilir bəzən. Bizdən asıl olmayaraq. Uy da, mənə nələrsə əlavə olundu. Aha, gəminin detalları əlavə olundu mənə, özdə nə qədəm. Və bu runlar. Bu arada bu runlar viking runlarıdır. Yəni şimal runlardır, nord runlardır. Nord nə idi? Ala, yəni şimal. Skyrim'a getdim, çıxdım. Həsən nordik gedir də, yəni şimal. Düzdür, yəni heç bir səhv eləməmişəm. Hə, ehtiyatlı ol deyirsən. Yaxşı, okey. Ehtiyatlı olarım. Biz oradan deyəsən düz yola gedirik, hə? Bizə oyun deyir ki, yox, getməlisən sən arvadla danışmağa, sən Valkadır nədir, Valkan yanına getməlisən. Mən bundan üstünə çıxsam onlar ölür. Ha, qaçdılar. Alınmadı. Aşağıda sol küncdə də atın gücünü elə, dözümlülüyünü görürəm, hə? Necə bu azalmır bunun dözümlülüyü? Ya mən nəyisə şey eləmirəm. Ona da la, tülkü. Tülkülərdir. Nə zor da la. Nəyisə sonra öldürərik. Burada mən mavi xətt görürəm. Mavi xətt demək ki, buralarda nəsə... Aa, budur. Yox, ora girəsi deyirəm uzaqdır. Mənə lazımdır bu Valkanın evi. Düş görüm atın belindən. F düyməsidir, E-dir. Nə düş. Hah, bilmirəm. Düşməyi bilmirəm. Hansı düymədirsə çöməldim, sonra hoppandım. Hamuram. Valka. Gözdə, saxçıvə. Dünyanın mahnısını səssizdə qulaq asmaq lazımdır. Sükutda. Hamuram. Svala? Svala deyən vurub inəsə. O qədim, sizə müraciət edirəm, qulaq as, eşidin məni. Yücə Odin və Freya. Seydra, hədiyəniz üçün təşəkkür edirəm sizə. Seydra sehir deməkdir. Ey vur, çoxdan da görüşmürdük. Nə itinaz vaz burada? Mən məsləhət üçün gəlmişəm. Özüm üçün, klan üçün yox. Gəl yaxınlaş. Yaxınlaş, sənə bir məsləhət verəcəm. Ruhlarla danışır, böyük ehtimal qışı sağ qalmayacaq. Amma mən onlanam. Hə, bu kaftarı deyir, dedim, nəsə vurub. Hə, danış görüm. Mən nəsə bir şey gördüm, çox qəribə bir şey. Beynimdə. Aha, izah elə görün mənə, danış. 17 il sonra atamın baltasını yenidən tapdım. Və mən ona toxunanda multik gördüm. Canavar var idi orada, şiddətli canavar. Sonra o gəldi. Bir gözlü, bozu, saqqallı, o mənə özündən çağırırdı. Aaa, gücə, o səni çağırır. Sənə yəqin ki, danışmaq istəyir səndən. Yəqin nəsə çatdırmaq istəyir. Ancaq Seydr sənin beynini təmizləyə bilər də, vəbşəm, aydınlada bilər. Mən tez həll eləyəcəm bu işi. Nəysə, bizə nəsə içirdirəcək bizə 100%, hə?
Heç kimə demə. Mən dediyim şeyi, görəcəyim şeyi buna aramızda qalsın ha, hər şey, okey? Biz öz taliyyimizi dəyişə bilmərik. O gücdə deyilik. Fərqi yoxdur mu, kim bilir, kim yox? Əslində, nəticə eyni də olacaq da. Mən üçün vacibdir. Bu da Kratos kimi bir şeydir də, mən də vacibdir. Nəsə, bir 30 kilo arıq olsaydı Eivor öz aramızdı, ya, baba şey olardı. Amma belə muskullu baxanda özümdən utanıram da, yəni. Nə oldu ya, bir qurtum içən kimi özündən getdi bu. Nə içirdi, içirdi bu bizə? Nəsə, narkomaniya başlayacaq burada, hiss edirəm. Aha. Narkomaniya başladı. Haradır bura? Vaq, heç nə görmədim. Xavi! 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 Xavi, Xavi kimdə? Xavi! Alov niyə yarışıldı? Ölülər arasına gəldiyim. Ölülər arasına. Dən, ölülər dünyasına düşmüşük. Sigurd. Sigurd. Sigurd, qardaşım. Nə vaxt gəlmisən? Sigurd deyil, prosto narkomaniya başlayıb. Kimdir o? Yəqin ki, tanrılar və s. Zirzibil burada şey mənasında olacaqdır da, belə narkomaniya vaxtı. Bu kimdir? Bu kimdir? Bu nədir? Qan. Qan axır iplərin üstündə. Biri ağdı, biri qara. Nəsə əlaməti var, yəni nəsə mənası var yəqin ki. O tərəfdə də qaradır bir dənə. Kimsə mığıldayır. Aha, çox qəribədir. Yəni bu dövrdə nə cür beynə sahib olasan ki, gördünüz onu? Mən gördüm. Nəysə də, yəni bu dövrdə nə cür beynə sahib olasan ki, belə şeylər görəsən də, yəni. Çünki nə narkomaniya görürüksə, artıq bizim beynimizin, bizim fantaziyamızın nə qəşək qarı var. Düzdür, daha yaxşı keyfiyyətdə ola bilərdi. Kratos da daha yaxşı idi məsəl üçün, amma God of War'da. Hə, nə cür beynə sahib olmaq lazımdır ki, belə şeylər görəsən də narkomaniya vaxtı. Narkomaniya dediyimiz şey odur ki, bizim beynimizdəki fantaziyalar qarışır bir-birinə. Yəni, belə deyim də, yuxunda gördüyün şey qeyri-adi bir şey deyil, həyatında nə vaxtsa gördüyün bir şeydir. Həmçində bu bir narkomaniya söhbətdir. Başqa yol yoxdur, Xavi. Hər şey əvvəlcədən təyin olunub. Bəllidir. Taley məsələsi. Sigurd. Kimdir bu? Kimin qoludur? Ayda, qolunu kəsiblər. Kimdir o? Sigurd! Sigurd! Nə baş verdi? Sağ əlində sol. Sağ əl. Geçmiş olsun. Abi, bu sənin üçün deyil və əl vuran kimi uçdu. Uyda, bu nədə la? Oha! Oha! Yarı dinozavr, yarı canavar. Boynu uzun idi, ona görə dedim. Zirafə kimi. Nəysə, nə qeyri-adi bir şey görürüksə, yuxuda və ya hansısa qalüsinasiya kimi, hamısı bizim beynin nə vaxtsa gördüyü və ya kaşa elədiyi bir şeydir. Sakitdə şey var, mən Valkayam. Buradayam. Aa, tanrılar, mən elə bilirdim. Nə baş verdi? Mənə hər şey danış. Mən dağın başında çıxırdım, çovğunda, canavarın arxasıydı. Çovğundu nə, çovğundu da elə. Odin və Nornir oradaydı.
Ha, Odin'le Nornir oradaydı. Там был Один. Один vardı. Норнер de vardı. Nite судьбы. Talihin iplerini hörürdüler Nornin. Ha, o üç tanesi Nornin idi. Yok, ona sana yol gösterdiler. Senin hayatını, senin yolunu. Sen ne vaxta gözlüyor ve ne ile bitecek? Ha, canavar. Öyle gelir ki, canavar mən çağırırdı. Bir istiydi ki, mən onun arkasıyla gəlim. Sən canavarın bacısısan, ona görə də onun həmişə metkasını gəzdirəsin. Canavar sənin hədəflərini və ya sənin qorxularını ifadə edə bilər, deyir. Hə, Odinin qapıları mənə açıldı. Odinin... Hə, mənim üçün qapıları açıldı. Valhalla'nın... Hə, Valhalla'nın kölgələri, sən ora... Qismətindir də, vəbşəm, ora düşmək. Yəni, döyüşdə öləsin, deyir. Hədəfə çatdım, ya yuxarı dağın başına çatdım mı? Hə, çatdım. Sigurd oradaydı. Yaralı və ağrı içində. Sağ əldə yox idi. Sonra canavar gəldi. Əcdaha boyda. O mənə baxırdı və hücum elədi. Və mən oyandım. Eivor, tanrılar sənin tərəfindədir, həmşək kimi. Sən böyük şöhrətə sahib olasan və Valhalla'da öz yerini qazanasan. Amma gördüyün şeydə pis işarələr də var. Qan, kəsilmiş əl, vəhşi. Sən öz qardaşına xəyanət eləyəsən, Sigurda. Bu o deməkdir. Ola bilməz, mən heç vaxt Sigurda xəyanət eləmərəm. O mənim qardaşım, ailəmdir. Nornir özləri sənə göstərdilər o temanı. Oğ, ola bilməz. Sən səhv başa düşmüsən. Düz ola bilməz. Sən Sigurda xəyanət eləyəsən. Odin Taliyə qarşı dalaşır, vuruşurdu. Mümkündür. Odin oğraşdı çünki. Ona görə Odin onu da həmişə poxu-poxu qatıbdı. Nəysə, ləzzət eləmədi qıza bizim öyrəndiyimiz şeylər. Getdik. O, iki dənə skill şey. Demək, bu nədir? Bilsiz nədir? Bunu bası saxlayıram və bu avtomatik mənim yerimə təyin edir pulu hara, skillləri hara ötürsün. Bu nədir? Buna çatmıram hələ ki. Bu nədir? Nəysə, bildim. Bu nədir burada? Stealth. Bu nədir? Uzaqdan məsafəli atış. Məsafə silahları. Bu da can. Yaxşı, balanslı şəkildə eləməyə çalışaq da, yəni hər şeyi. Biraz ondan, biraz bundan. Getduq. Daha xəritədə nə var? Nöqtə var. Gəlin bura gedək. Burada pul görsənir, qızıl. Gəlin birinci ora gedək, sonra da... Sonra da... Ha, heç bir şey. Sonra da davam edək aşağı. Sürətli şəkildə səyahət eləyə bilərəm. Mənə onu göstərdi oyun. Xəritədən nöqtələri tapıb. Əslində, yaxşı bir şeydir bu. Ha, görsünüz, sürətli səyahət. Amma sürətli səyahətə getməmişdən əvvəl mən orada qızıl işarəsi gördüm. Yəni, orada nəsə qənimət var. Onu götürüm, sonra teleport olsam da olar. Bax, fikir verin, işarə var burada. Düş görüm. Düş görüm də bundan. Düş də amıq. Nəysə, hər dəfə belə eləməliyəm də bunun buna görə. Hop, patkat da var burada. Özümü var face-də hiss elədim bir anlıq. Deməli, burada nərdəs... Ah, budur. Vəsa, elə bu. Ox, elə bildim, oxlardı, la. Sevinmişdim. Lootda, lootda. Bunlar sonra özlərinə nəsə tapar. Lootda hamısını, nə görsənsə. Nə var burada? Kimin evidir? Ayda, nə rahatdır, la. Bax, bu dəqiqə ən çox mənə lazım olan bir siz nədir? Bax, belə bir yataq olsun. Bax, belə bir havada, kəndin başında, dağın başında, haradasa. Bax, bir dənə belə balaca, nə bu, bu nədir? Dəridən tikilmiş bir dənə damxa olsun. Daxma. Damxa nədir, la? Daxma. Daxmadır da, elə ev. Balaca ev, hə, nəysə. İyi, heç nə, bax, prosto bükələnim yatım bütün günü, heç kim dəyməsin. Sən çox yorulmuşam, iyi. Yəni ki, qocalmışam.
Gidin görəyə, gedək, gedək, gedək. Kədərləndim bir anlıq. Əb, so, yemək yemişəm polunu. Oxlar götürdüm, qəşək. Mənə elə lazım olan oxlar idi. Burada lootlar var. Mənə loot lazımdır, loot. Loot üçün gəlmişəm. Sən kimsən? Bu Bakraut yenə qaçıbdır. Mənə heç belə çox da tın da Bakraut kimdir, nədir, nə qarib. Mənə loot lazımdır. Ha, bu loot, hə. Başqa nəsə var? Ha, yox. Diş tapdım. Ala, niyə diş gizlətsinlər ki, eş qapın içində? Aa, qırdım bunu. Nə var bunun içində? Heç nə. Təbii ki, heç nə. Düş görüm bura. Düş də. Bu üstündən nə tər keçir? Bu iş. Düş dənə. Neyse, arada mənə çox pis əsəb eləyirlər. Deyən, xəritədə göstərib ki, hələ də burada nəsə qalıbdır götürülməli. Nədir yəqin? Bəlkə bunun üstündə nəsə var. Nə də olsa Assassin's Creed-dir də, yəni burada belə şeylər sevirlər. Çıx yuxarı, nə bilim, təpədə nəsə tap. Düzmü dedim? Hə, tökülüb. Tökülüb, bax, elə düz dedim. Mənə xəritədə hələ də göstərib ki, nəsə qənimət var, amma... Yox da axı qənimət. Hop elə. Də cəhənnəm ol da, Bakrauta da bəhməz, sənə də bəhməz. Ədi, nəsəsən, nəsəsən? Nə olub? Eyvind yenə arasa qaçıb. Və hər dəfə nəsə pox yiyir. Gəl dağda gizlənib. İtib. Eyvind. Qunarın batısı oğlu. Səhv eləmirəmsə. Gözə qoy, yörək tələsməli. Nəsə... Mənə yazdı ki... Deyir ki, bu tərəfdə qənimət səsləri var. Ah! Yuxardaymış qənimət. Sənin qənimətin... Sənin qənimətinin içinə bəhməz. Bayaqdan deyiləndə buradadır. Bura çıxacaqmı bu buzun üstündən? Məncə çıxan deyil. Buradan çıxar, bax, buradan. Buradan çıxmalıdır da, yəni taxtadan yapışmalıdır. Başqa Assassin's Creed oyunlarında taxtadan həmişə yapışır. Qalx görüm. Yox, qalxmayacaq. Belə getmək lazımdır, oradakı taxtalardan yapışmaq. Hə, düzmü dedim? Ya, yox. Hoppan, ay, sağ ol. Hə, indi buradakı qənimət nədir, mən ölüm? Yemək. Yemək deyir, can doludur. Lootda görüm, nə var burada? Dəri, bir də dəmir nəsə. Hə, bir də çiçək götürdüm. Qəşək. Getdik, hanı at? Əslində atdıq bir şey yoxdur. Qənimətə götürdüm. İpso, bura səyahət eləyə bilərəm. Bir də niyə vaxt itirim ki? Bu əslində çox qəşəng bir şeydir. Sevirəm bu sürətli keçidi, teleportasiyanı. Düzdür, oyunun immersiyasını öldürür. İmmersiya dediyimiz oyunun içində özümüzün nə dərəcə oyuna özümüzü yatırmışıq mı deyim? Oyuna nə dərəcə fokuslanmışıq? Belə deyim. Onu düzdür, dağıdır. Çünki real həyatda bir şey yoxdur. Ümumiyyətlə, həqiqətə yaxın bir şey deyil o. Amma yenə də yaxşı bir şeydir. Oyunsun, bəzən. Məsəl üçün, Assassin's Creed tipli oyunlarda məncə maraqlı bir şeydir, yaxşı bir şeydir. Kimdir bu? Warlock oynayaq, dur. Warlock oynayacağım sənir. Hə, danış. Yəqin qutarıblar indi, hə? Kral dedi ki, ən yaxşı balı verin, yəni o ballı pivəni. Deməli, hər şey yaxşı keçibdi. Nəsə, içərdə kim nəsə danışırdı kral. Nəsə, deməli, görüşmək olar, deyir.
Ha, mən görüşmək istəyirəm ondan. Bilirəm, bu dəqiqə mənim içərdə tufan gözləyir, amma yenə də də. Əla, Stürmborn. Mən ona öz qardaşım oğluna çatdıracam sözlərini. Hə, ümid edirəm buna. Qoy sənə. Aha. Qoy. Vəbşəm, qoy küləklər sənin tərəfində olsun. Bir növ belə məna verir. Yolun açıq olsun da, vəbşəm, deyirəm mənə də. Yaxınlaş, Eyvor. Və izah elə görüm. Niyə mən əmrlərimə qarşı çıxdın? Məzələnsən məndən? Məzələnmirəm, kral. Mən sadəcə istəyirdim ki, öz rəqiblərinə cavabını verəsən də, vəbşəm. Sən mənim beynim haqqında heç nə bilmirsən, mənim strategiyamı heç nə bilmirsən. Sigurd ki, sən bilərdi, başa düşərdi. Və Sigurd bunun oğludur. A, bunun dayısıdır. Yəmisi. Gerək sən elə bir düşmənin var ki, adam sayı daha çoxdur sənkindən və sənin peçini odun qoya bilər. Danışıqlar aparmaq daha yaxşı olmazmı? Və ağzından gözləyərik ki, bizim tərəfimizdə olsun qüvvə, yəni say, insan sayı. Ondan sonra tərəfdaşlarımız yoxdurmu? Biz xiyarlarla danışa bilmərik. Sənin diplomatiyan qorxaqcasınadır. Yox, qorxaqcasına deyiləsin. Kifayət qədər məntiqlidir. Bəs bizim tərəfdaşlarımız var, yoxsa sadəcə boş sözlərdir? Haqqa candırsan özünə. Bax, özündən razı olmağa səni kör eləyir, Eyvor. Mən gecə və gündüz şimalda müttəfiq axtarıram. Mənim əziyyətlərimin bəhrəsini görəsən də, vəbşəm. Onda da başa düşəsən. Eyvor, özümü itirmişəm. Sən öz evimə gətirəndə heç düşünməmişdim ki, varinin qızı mənə qarşı bu qədər hörmətsiz böyüyəcək. Sən atan yaxşı adam idi. O mənə sadiq idi. Və öldü ki, biz hamımız sağ qala bilək. O qorxaq kimi öldü. Məndən elə şey olmayacaq. Niyə belə bir yük daşıyırsan özündən çiynində? Keçmişi bırax. Gələcəyi düşün ancaq. Səni gözləyən qalibiyyət haqqında. Mənim şərəfim, poşum tapdalanıb da, heç nə, başqa heç nə düşünə bilmirəm. Nəsə, bu yaranı qurdalamayacam da bir də. Nəsə, sənin beynini təmizləyəcək bir şey varsa və söz yarımçıq qaldı. Sigurd gəldi. Onun gəmisi üzə aşağıdadır. Gedə-gedək Sigurdu qarşılayaq. Gedək Sigurdu qarşılayaq. Dayısı oğlu bunun, ya xalası oğlu, ya nəsə, dayısı oğlu deyək. Yo, əmrisi oğlu deyək. Yəqin ki, əmrisi oğludur. Aha, deyəsən, Sigurddan xoşu gəlir bunun. Bu niyə qaradala? Ehtiyatda olunun. Eyvor! Sigurd! Aa, buna bak, qanda sən bütün... Aa, mənsiz dalaşırdın. Aa, səni. Sənin saqqalın. Aa, arvadıdır bunu. Mən elə bilirdim ki, bu bunun anasıdır. Bundan niyə başında tatu var hər yerdə? Basim və Hisam. Miklagardda bunları gördüm. Asasinlər də bunlar, yoxsa tamplierlər? Kralınıza hörməti göstərmək istəyirik, hörmətimizi. Boşum, sizə görsə... Qardaşım sizə güvənirsə, deməli, zor adamlarsınız. Hə, Eyvor, saxlayı, gözlə sonra danışarıq. Gedək atamın yanına, danışım hər şeyi. Deyəm, bunlar asasinlərdir. Ya da ki, tamplierlər. Amma da çox asasinlər oxşuyur. Ləzzət ərədə, deməli, asasinlərin teması burdan başlayır və bu taxtalar mənə cəb mazq elədi. Mümiqat deyirik, göz vurur mənə taxtalar. Nəysə, deyir, mən adamlarımızı xilas elədim deyə atam mənim pazdadı. Но конунг не согласен. Знаю. Знаю.
Отец много думает и мало действует. Bilirəm, bilirəm, atam deyir çox düşünürəm və az iş görür. Bu gün hər şey dəyişəcək, söz verirəm. Aha, nəysə deyir, qışın sonuna qədər o Kyotvi cındırın adı sadəcə söyüş kimi qalacaq. Oğlum mənim, ayda dişləri nə zordur bunun. Ha, atam. Bugün biz yiyib-çif keyf eləyəcəyik sənin şərəfinə, Sigurd. Stolların üstü doludur, yemək falan zırt hər şey var. Gözdə, yaxşı, xahiş edirəm. Mənə bəsdir ki, qulların yediyi şey də mənə bəsdir. Mən uzaq yol diyarlardan sənə hədiyələr gətmişəm. Və bu iki qışdan sonra sənə danışacağım çox şey var. A, iki ildir ki, bu xiyar yoxdur burada. Tox olandan sonra da Kyotv haqqında danışarıq. Kyotv'i necə məhv eləyə bilərik, yox eləyə bilərik. Bizi neçə ildir ki, doluyub. Mən bilirəm, Eivor da bilir. Biz əziyyət verir o Kyotv'lər. Hə, düzdür, vaxtı gələndə eləyərik. Nə babat yola verdi, ala. Mənim dədəm həmişə mənim belə yola verir. Deyirdi, mənə kompüterə heç nədə alaram. Alaram. Bir gözdə maaşımı alım, alaram. Hər ay elə. Ruslan nə idi, ala Ruslan? Miklaqartda. Nəysə, danışır da nələr görübdü, harada nə görüb. Afrikaya gedib, Romaya gedib, onu danışır. Nəysə, bu belə danışandan sonra istədim mən də digər Assassin's Creed oyunlarını oynamaq. Kaptana mən qayıtdım. Aha. Nəysə, sən mənə götür falan, nə? Nəysə, şeir fason danışır da, yəni belə şey oldu, belə şey var. Belə eləyəcəyik, elə eləyəcəyik. Sigurd da qulaq asdır. Və sən, Eivor, gəl, mən sənin üçün xüsusi bir şeyim var. Ooo, qəşək. Aha, deyir, Sigurd da danış, amma əvvəlcədən bəzi adamlar var, onlarla danış. Hə? Sigurd öz klanına hörmət gətirdi. Hədəflər gətirdi, Lord. Biz ondan artığını heç istəyə bilməzdik. Yox, istəyə bilərdik. Əgər Sigurd 2 il burada... 2 il demir, 2 qış deyir. Nəsə, 2 qış burada olsaydı, Kyotvedən azad olardıq. Əbə, deyirdən adam çox lazımdır. Və Sigurdun gətirdiyi var dövlətdən deyir, təzə adamları gətirərik, taparıq bizim tərəfimizə. Yox, deyir, biz... Çıx, bezdim. Çıx. Nəsə, bu kişi qorxur, deyir ki, adamlar çoxdur, düşmənlər. Bizdə isə vəsait yoxdur ki, böyük ordu toplayaq. Bizimkilər də daha pozitiv düşünür ki, yox da biz rədd eləyərik. Tak, bu şey Sigurdun arvadıdır, danış görüm. Randvi, Valkan yanına getdin mi? Hə, və? Danışa bilmərəm də bunu və istəmirəm. Başa düşürəm. Bugün sənin ərin səndən yataqda yatacaq. Zor bir şey də. Oradan gəldi ilişdi bizə. Yoldaşın gəlməyinə şad deyilsən? Şadam, prosto bu qədən vaxt keçib. Deyilə bil, yad adamlarıq. Deyir, 3 ildə evliyi, 2 ili burada deyilik. Bəlkə yenidən o sevgi ateşini yandırasız. Nəysə deyir, bugün deyir, mən ancaq isti aşqınla yox, içkili nəfəsinlə sidəcək. O fason bir şey dedi. Tak, bu nədir? Bunlar 2 il demir, deyir, 2 qış. Yəni... Bir ildə bir qış var deyək. İki qış, iki il deməkdir avtomatik. Burada kimdənsə kimsə var. Bu kimdir? Bu asasinlərdən biridir. Haysam, elə? Düzdür. Sən isə Eivor. Haa. Ümid edirəm ki, bizim bu yev içməyimiz sizə bezdirmədi. Danışdığımız qədər tez içirik. Düzdür deyir. Sadəcə tüstü var ha, qocaqdan. O çox gözü yiyir, amma istiliyə, əsas orada istiliyə var. Yəni ki, yaşadığın yerdə istiliydi. Mən heç arada çox qalmıram, amma həmişə mənim Basim adlı müəllimim yanımda olur. Hansı, nədə müəllimdir? Deyir, biz həqiqətə sitayiş edirik, daha çoxunu deyə bilmərəm.
Но если хочешь сохранить Паша Чабрарам, а мы с... Не прикасайся к мёду Теклы. Спасибо за совет. Tekla'nın balına yaxın durma deyir, əgər öz sirrini saxlamaq istəyirsənsə. Bu deyir ki, biz dünya qədər qədim həqiqətə sitayiş edirik, yəni həqiqət uğrunda vuruşuruq. Yəni, assassinlərdir də, məlum məsələ. Əslində, çoxdan da assassin söhbəti eşitmirdim, ümumiyyətlə assassin oyunlarını oynamırdım. İndi bir növ belə nostalji yaşadım. Bu da Basim də. Sən Basimsən? Yaxşı xatırlaşım var. Sənin isə balın yoxdur, süzüm. Sigurd mənə sənin haqqında çox danışıb. Öz sağ əli adlandırırdı. Və babat döyüşçü, şad oldum sənə görüşməyə. Mən də Basim. Qardaşımla necə tanış oldum? Konstantinopola gəlmişdi bu yaxınlarda, neçə ay əvvəl. Ləvazimat üçün. Mən amma inanmamışdım. Gözdə o parıltılı insanlar həmişə nəsə düşünürdü. Yəqin müqəddəs Sofiyanın binasını binasını uğurlamaq istəyirdi. Nəysə deyir, detalda danışmayacaq, amma qardaşın xoşuma gəldi. Nəysə, insanlar deyir, ona uzanır. Xoş gecələr, Basim. Basim! Nə qəribə addır, nəysə. Basim, sağ ol. Ha zarafat düşünmək istəyirəm, alınmır da. Yəni, görürəm, 18 plus şeylər çıxır ağlına, o da ayıb da olmaz. Assassinlər zor temada. Nəysə, gedək görək. Hə, nə hədiyə gətmirsən, amıq bizə? Sənə dastı oyunu hədiyə haqqında çox düşünürdüm. Ooo, maraqlı gəldi mənə. Nə yatırmısən, nə seçmirsən? Hələ yox, hələ içəcəyik birinci. İçək də. Fordmurqda mənim ilk gecəm 2 il sonra. Və bu gecənin sonunu o qədəm içəcəm ki, trollların kölgələrlə dalaşacam. Başın, sən istəyirsən ki, mən sənlə içim. Hə, dava, iç. Qışək. Ay, kişi boydayıq, yəyək. Ha, ha, ha. Deyir, toru da içib qutararsan da, yəni tordan daha güclü içərsən. Ya, nə olub? Bağışda. Gərək sənə ustupka eləyərdim sənin bayramında. Hə, deyir, hələ başlamamışam. Mən şadam ki, sən gəldin, Sigurd. Hə, çox darıxmışdım, deyir. Basim ilk dəfə görəndə öz vətənim haqqında çox danışmışam ona. Elə ona da evə qayıtmaq istədim tez zamanda. Fikir verin, mamantın sümüyü var idi qapının üstündə. Bura. Deyən, şey, bunların assassin atributikaları yoxdur axı üstlərində. İndi isə sənin hədiyən. Onlar mənim köməkçilərim idi. Abbasid xəlifatında. Onların klanı qanla bağlanmır. Onların fikirləri bağlayır onları. Nəsə öz sirrlərini məndən paylaşdılar və indi onların sirrlərindən birini sənə verirəm. Döyüşçü üçün ən yaxşı hədiyə. Gizli bıçaq. Gözəl görünür. Zərərsiz görünür. Hitam bir az şey görünür. Narahat deyim, nəsə. Haysam deyir, nəsə şad deyil, məmnun deyil. Layiq deyiləm belə şeyə. Məsələ layiqlikdə deyil, kredodadır. Və təlimatda haysam, xayiş eləm. Müəllim, mən etiraz eləməliyəm. Bu bizim qaydalarımıza qarşıdır. Gizli bıçaqlar bizim... Brat, haysam deyir ki, məsələ dəmirdə deyil, məsələ onu kim işlədəcəksə ondadır. Əlin o birisi tərəfində olmalıdır bu bıçaq ki, ooo, rəqibdən görünsün. Mən onu görmək, göstərmək, gizlətmək istəmirəm. Və sizin səhvi də eləmək istəmərəm.
Aaa, mənim xoşuma gəlir. Bu səhv deyil. Nəysə, Hyson biraz şeydir. Hyson biraz qıcıq olub. Heyver, yaxşıdır, zordur, amma sən onu istifadə eləməyi öyrənməlisən. Davay, yapar məni, görə gedək təlim eləsinlər bizim. Nəysə, Hyson'a ləzzət eləmədi. Gizlin pısaq bizə hədiyə olundu. Gizlin lezva. Nəysə, Hyson'a ləzzət eləmədi. Bu, çünki deyir, bizim kredomuza qarşıdır da. Yəni, müqəddəs bir şeydir bu. Biz də götürüb müqəddəs silahımızı veririk ona. Təlimsiz, zatsız, kredomuzu bilmədən. Sizin bu klanın adı var. Var, amma kənar adamlara heç vaxt deməməliyik bizim kredoya görə. Bəlkə də vaxtında öyrənəsən, amma burada yox. Çünki divarların da qulağı ola bilər. Nəysə, belə başa düşürəm ki, bunlar özlərini adam axtarırdılar deyə uzağa gəliblər və gəliblər bu Sidgurdla tanış olublar. İndi gəlib bizə gətirib veriblər bu şeyi. Yəqin ki, yavaş-yavaş biz də asasin olacaq. Qəşək. Əslində, belə baxanda hər bir bölümdə asasinlərin necəsə bir hekayəsi olur. Baş qəhrəman əvvəl asasin olmur, sonradan asasin olur. Məsələn, Black Flag deyil idi səhvləmirəmsə. Mən sənə əsas şeyləri göstərəcəm. Ondan baş bazara bilsəm, bir dəfə öldürə bilərsən. Yaxınlaşandan sonra zəif yerini tap və hop, qəşək, zor. Deyir, çox itidir ha bu. Hədəflər qeyri-adi ola bilər. Bıçaq çox itidir, deyir. Bəzilər daha çox dözümlüdür. Yaxşı dəst dənəməkdir. Təpənin üstündən şey vur, zərbə vur. Təpə dediyi budur yəqin ki, buranı deyir. Yox, elə yox, elə yox, düş. Va belə. Qəşək, möhtəşəm zərbə. Çıx yuxarı. Nəysə, buna da deyir yuxarıdan tullan. Bəli, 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 klasik asasinlər kimi. Hər şey zordur. Ətraf mühitini istifadə elə, gizlən otun içində, məsəl üçün. Buradan da bunu. Qəşək. Standart asasin təlimi hər bir oyunda deyəsən bu var. Black Flag-də yadımdadır ki, bu var idi, nəqdi. Eivor bizə qoşulmaq istəyir. Yox, bildiyim qədər. Bəs ona niyə o bıçağı hədiyə elədik? Bizimki daha ciddi. Hyson, sakitləş. Sən zorsan. Qoy Eivor özü tək öyrənsin, gedək. Eivor, gedək biraz nəfəs alaq çöldə. Aha, nəysə, deyək ki, qılınzla biraz oynaş. Nəysə, bu qılınz dediyimiz belə deyim, gizlin bıçaq deyək buna, nə deyim, gizlin... Başqa nə deyə bilərəm buna, yəni? Asasin silahı deyək buna, asasin qılınzı deyək, gizlin qılınz. Ən yaxşıdır, gizlin qılınz. Gizlin qılınzla deyək, biraz oynaş, biraz öyrən istifadə eləmək, nəysə, öyrəndik bəsdir. Öyrəndik, bəs gedək. Çox maraqlıdır ki, Eivor gəldi, asasin oldu. Olacaq da da olsa. Dostlarım haqqında nə düşünürsən? Deyir, onlarda bilik var, vabşım, Sidgur deyir. Onlar deyir, təhlükəli görünürlər, amma yenə də bilikli görünürlər. Dostoyn oğlan görünürlər. Nəysə, ondan biliklərinə sənlə paylaşacam. Aha, Spigurdla danış, Sigurdla. Bu torpağın iyisindən ətri darıxmışdım. Sən həmşəli qayıtdın? Yoxsa bu qardaşlığa qoşulmaq istəyirsən? Bu barədə düşünməyi var. Bugün biz yenə bir böyük ailəyik. Əsas o da burada indi olan şeylər. Bizim klanımız, bizim qohumluğumuz və şöhrətimiz. Mən darıxmışdım, brat. Sənin beynin və cəsarətin çatışmırdı bizə son aylar. Canavar bacısı, sən mənə çox şey deyirsən, çox kompliment eləyirsən. Utandırma məni də, yəni deyir. Valhalla-ya qədər. Mən sənin yanında olacam, Sigurd. Həmşə.
Этот фьорд стал слишком мал для меня. Bu fjord mənim üçün çox balacaydı. Və ya mən çox yekəyəm. O qədər bir şey görməmişik ki, bu diyarlardan o tərəfə. İngiltərə, İrlandiya, Fransa, Frankların torpağı. Yaşıl torpaqlar bizi gözləyir, otluqlar. Sabah Kyotviyə müharibə girəcəyik. Oğurlanan torpaqlarımızı qaytaracaq. Sonra da krallıq yaradacaq bizim üçün. Mən sənlənəm, bir söz denən. Mən şadam. Gedək biraz dincəl. Səhər də gələrsən. Və məncə bu bölümü burada bitiririk. Hə? Çünki bizi yolladılar yatmağa. Bizə silah hədiyyə elədilər. Qardaşımız gəlib, qardaş dediyimiz dayı oğlu, əmi oğlu, bilmirəm nə. Və dedi ki, biz krallıq quracaq. Maraqlıdır, vikinglərin krallıq qurmaq dövrünə gəlmişik. Thornburg. Nonlinlər hər bir şey, hər şey deyib. Sən xəyinət eləyəsən, Sigurda. Sən Sigurda xəyinət eləyəsən. Belə çıxır ki, mən təxmin edirəm indən. Sigurd nəsə cındırıq eləyəcək, biz də ona qarşı çıxacaq. O, yox. Kyotvinin adamları. Nəsə, Kyotvinin adamlarla artıq biz növbəti bölümdə döyüşəcəyik. Ya da ki, görüşəcəyik, ya da ki, danışacaq, da bilmirəm, nə qaracaq. Mən sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənə dək.